Şəmkir postu elə bura. Ama bak, koydu cibine bak. Ürü, ikinci kamaz diye pul alır bu. Mən gördüyüm gibi. Sosial şəbəkələrdə yayılan videoda videonu çəkən şəxs bildirir ki, Şəmkir yol polisi yük kamazlarından rüşvət aldığını və artıq neçəncə kamazdır ki, polisin onlardan pul aldığını bildirir. Həmin görüntüləri sizlərə təqdim edirik. Şəmkir postu elə bura. Ama bak, koydu cibine bak. Ürü, ikinci kamaz diye pul alır bu. Mən gördüyüm gibi. Bax, icazə yoxdur. Bak, bu pulu niye alıp bırakırlar ki bunlar? Da indi nəyisi izah edir. Da indi qıraqdakı maşınlara da bakır.